Abşeron rayonunun Xırdalan şəhərində daxili yollara yeni asfalt örtüyü çəkilir. Rayonun simasını kökündən dəyişən yenidən qurma abadlıq və quruculuq işləri aparılır. Rayon İcra Hakimiyyətinin başçısı xanım İradə Gülməmmədovun tapşırığına əsasən yol nəqliyyat infrastrukturunun təkmilləşdirilməsi üçün Xırdalan şəhərində də kompleks tədbirlər və yenidən qurma işləri davam etdirilir. Aparılan tikinti, quruculuq və abadlıq işləri rayonun bütün ərazisinə aid edir. Xırdalan şəhəri isə respublikanın ən abad şəhərlərindən birinə çevrilir. 2015-ci ilin sentyabrından rayonun daxili imkanları hesabına vüsət almış və bugünə kimi davam edən quruculuq işləri artıq şəhərin Nəsibə Zeynalova, Hüseyin Arif, Rəşid Beypidov, Yusuf Məmmədəliyev, Zeynabidin Tağıyev və Nizami küçələrində asfalt örtüyü döşənərək cari və əsaslı təmir işləri aparılması davam etdirilir. Demək olar ki, Xırdalanda qışa hazırlıq işləri biraz əvvəlcədən tamamlanıb. Tədris müəssisələrində, məktəbə qədər tədris müəssisələrində qaz, işıq, su məsələləri hamısı yoxlanılıb, hamısı qaydasındadır, hamısı normal vəziyyətdədir. Bu havaların yaxşı keçməsindən əlaqəli biz asfaltlama işlərinə məşğuluq. Asfalt işləri bu yaxınlarda Nəsibə Zeynalova küçəsində asfalt işlərini yekunlaşdırdıq. Orada asfalt çəkilən örtüyün kənarına bordürlər düzüldü. Küçənin görkəmi demək olar ki, tam kökündən dəyişdirildi. İndi bu 9-cu küçədə, Hacı Zeynalabdin Tağıyev küçəsində, Yusuf Məmmədəliyev adına küçədə asfaltlama işlərinə başlamışıq. Demək olar ki, işlərimiz normal vəziyyətdə gedir. Allah imkan versə, havalar yaxşı keçsə, asfalt işini davam elətdirəcəyik. Rəhbərin bütün tapşırıqları ondan ibarətdir ki, əhalimizin, ərazidə məskunlaşmış insanlarımızın, sakinlərimizin yol infrastrukturu yüksək səviyyədə bərpa olunsun, təmir olunsun, yenidən tikilsin. Və biz də bunun ötəsindən layiqincə gəlmək üçün əlimizdən gələnləri çalışacağıq ki, bütün səylərimizdən istifadə edək. Hazırda bu istiqamətdə işlər Heydərəliyev prospektindən 81 mənzilli əlillər üçün inşa edilmiş binaya gedən yolda və bir təhsil məsəsinin yerləşdiyi 9-cu küçə adlandırılan ərazidə aparılır. Küçə hazırlıqla bağlı ciddi proses gedir. Bu işə bizim hörmətli başçımız xanım İradə Gülməmmədova özü şəxsən rəhbərlik eləyir. Bütün küçələrə qrabilə döşənibdir. Abadlaşma işləri yolların ətrafında əkilibdir. Ağaclar əkilib-əkilməkdə davam eləyir. Bugün hal-hazırda buradasınız, görürsünüz, asfaltlanma işi də davam edir. Bundan sonra da şəhərimiz böyükdür. Abadlaşası küçələrimiz, Allaha şükür, hələ ki var. Yəqin bu proses davam etdiriləcəkdir. Onu deyə bilərəm. 9-cu küçədə aparılan abadlıq və quruculuq işlərinə daha çox sevinənlər ərazidə məskunlaşmış sakinlərlə yanaşı Xırdalan şəhər 8 saylı tam orta məktəbin müəllim və şagird kollektividir. Abşeron rayonu İcra Hakimiyyətinin başçısı İradə xanıma təşəkkür edirəm. 9-cu küçə adından ona minnətdarlığımızı bildiririk. Çox sağ olsun. Belə bizə yardım elədi, kömək elədi, məhəlləmiz asfalt çəkildi. Məktəbə rahat gəlib gələ biləcəksən, indi yəqin ki, yolumuz asfalt çəkildi. Nə deyə bilərsən onun haqqında? Sağ olun ki, bizim məhəlləyə asfalt döşürlər. Asfalt döşənlərə çox sağ olsun. Allah icra hakimimizdən razı olsun, İradə xanımdan. Allah onun balalarını saxlasın. Allah kömək olsun. Biz hamısımız min əlindən ona çox sağ ol deyirik, təşəkkür edirik. Allah onu böyüklükdən əskik eləməsin. Qış hazırlığına bağlı, qaz, su, işıq problemləri. Allaha şükür, Allah hər şeyimiz yaxşıdır. Ərazidə görülən işlər Abşeron rayon İcra Hakimiyyətinin başçısı xanım İradə Gülməmmədovanın şəxsən nəzarəti ilə həyata keçirilir ki, bu da rayon əhalisinin sevincinə səbəb olmuşdur.